Salam, xoş gördük. Biz Yeni İctimai Nəzarət Təşkilatından gəlmişik. O gün keçən həftənin 3-cü günü idi. Bizə müraciət olundu ki, bəs buranın işıqlanması ilə bağlı, bir də buranın bu vəziyyətdə olması ilə bağlı. İndi sakinlərimizə də müraciət olundu ki, yəni yaxınlaşsınlar. Zəhmət olmasa özünüzü təqdim edin. Əliyev Yaşar Cəmiloğlu. Buranı gəldilər suyu, o su orada şəhid üçün Rəşad Məmmədov üçün. Rəşad. Orada su turba yerin altından partladmışdı. Oranı su götürüb gedirdi. Su dərəsinə gəldilər, o suyu axtardılar ki, oranın suyunu kəsələr. Onu da gəldilər, buradan kəsdilər. Oradan kəsdilər, axır ki, kəsdilər hamısını, o suyu axır ki, kəsdilər. Kəsəndən sonra buranı da qazdılar bu boyda. Bunu müvəqqəti çəkdilər ki, bizim üçün müvəqqəti. Onların deməyinə görə burada təzə xətlər çəkiblər. Evlərinə bir dənə buranı çıxmaq şərti ilə hamısı da çəkilibdir. Dedilər, bir 10 gün, 15 gün bundan qaba, dedilər sabahı 10 gün bundan qaba. Sabah da gəlib buranı başladı, hələ bu gecəlik sizin suyunuz olsun deyə bunu qoşdular. Ondan sonra da gəlmədilər. 3 dəfə mən getdim su dairəsinə məlumat verdim ki, orada toku qırmışdılar, toku da gəldilər, sardılar, görkür orada. Ancaq yenə də o təhlükəli də üst açıq. Su ora, bu yağış da olur, o suyu ora, orada zamkanlar, uşaq keçir, böyük keçir. Bu tərəfdən də lapıdı bu ağızdan idi, heç kəs keçə bilmirdi. Məktəbə gedən uşaqlar, o binanın uşaqların hamısı buradan keçib gedir məktəbə, 116-ya. Bunu da əlimizlə bir tər doldurduq ki, uşaqlar, uşaq böyük, ora buradan dərin idi, uşaq böyük yıxılmasın. İndi heç şikayətə də baxmırlar, elə deyirlər, gedirsən, mən gedirəm ora, deyir, ağsaqqal, ged, adam göndəririk. Gəlirik, axşama kimi heç kim yox, axşama kimi heç kim yox. Siz, gələb... üzr istəyirəm, Azərsuya müraciət eləmişsiniz. Bəli, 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 bəli. Xətai rayon su dərəsinə. Bəli, bir də zəhmət olmasa, bu binanın, ünvanın zəhmət olmasa... Cavanşir 4A radiozavodun yataqxanası, 4 nömrəli yataqxanası. Cavanşir 4A... Bəli, radiozavodun 4 nömrəli yataqxanası. Lap yaxşı. İndi biz o günləri, mən yenə deyirəm, keçən həftənin 3-cü günüdür bizə müraciət olundu Yeni İctimai Nəzarət Təşkilatına. Bizim Ramın müəllimə, yəni biz də müraciət elədik ki, bizim sakinlərimizdən də belə şikayətlər var. Yəni burada da bizim şəhidimiz var, Rəşad Məmmədov. Allah bütün şəhidlərimizə qəlqər rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Biz də Ramın müəllimin deyilişinə gəldik bura, yəni gəldik burada çəkiliş eləyək. Bir də orada zəhmət olmasa gedərdik oranda, bir də zəhmət olmasa gələrdiniz. Bir də Nizam müəllim, buranı, bax o yoldur, burada yoludur. Obşi yoldur da, maşın yoludur. Bax bu yolu da, əgər demək mümkün. Buyur, buyur. Bu yolu da qazdılar, burada turbanı dəyişir. Bu turba, buradan çox böyük su boşluyordu. Qazdılar, suyu düzəltdilər. Bax bu yolu buraları su apardı. Bizə dedilər ki,